Yanında Azal komandasının baş məşqçi Təlan Əhmədov var. Təlan əm, ikinci tur və ikinci məğlubiyyət təcrübədən əlbəttə başa düşürəm ki, məyussuz hal-hazırda, amma fikirlərinizi bildirərdiniz, oyunda nə gördünüz, nə çaşmazlığa gördünüz komandanızda? Valla bugün açıq için məyusum məyus olmağına, amma hər halda bizim vəziyyəti də başa düşürsünüz, bilirsiniz ki, yəni Premier Liqada bu büdcətlə nəyə sənayə olmaq çox çətin məsələdir. Yəni özüm hərdən eşidəndə ki, futbolçu 200-300 manat əmək qalır, bir balaca məni çox həddini artıq qayğılandırır. Yəni Premier Liqada belə büdcə ağır işləmə. O ki qaldı oyuna, açığı deyim ki, Qəbələnin son deyim ki 6 ayda böyük yüksək səviyyədə futbol göstərdiyi hamımıza bəllidir. Artıq komanda play-offa da çıxıb, amma bugün deməzdim ki biz onlardan geri qalmışdıq. Yəni hər halda oyun bizim üstünlüyümüzdə keçdi. İndi statistikaya da baxarıq. Komandamdan bugün deyim ki razı qaldım. Düzdür, çatışmamazlıqlarımız həddindən artıq çoxdur. Müdafiə xəttindəki problemlərimiz və hücumda problemlərimiz var ki, hansı ki iki oyunda artıq özünü biruzə verir, gol vəziyyətləri, yaradılan vəziyyətlərdən istifadə edə bilmirik. Bu bizim böyük problemlərimizdən biridir. İnşallah görəcəyimiz işimiz çoxdur. Hər halda əgər biz Azal Futbol Klubunu istəyirsə, nəyəsə nail olsun, artıq büdcə və yeni bura futbolçular, yəni səviyyəli legionerlər cəlb olunmalıdır.